Xaçmaz Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları tərəfindən su nümunələri götürülən çimərliklərin əksəriyyəti yay mövsümündə turistlərin daha çox üz tutduğu Nabran istirahət zonasındadır. Mərkəzin yaydığı xəbərə əsasən, aprel ayı ərzində 2 yoxlama aparılıb. Dəniz suyunun müayinəsi çimərlik mövsümü boyunca ay ərzində 2 dəfə olmaqla oktyabrda davam etdiriləcək. Laboratoriyada aparılan müayinələr zamanı suyun bakterioloji tərkibi öyrənilir. Bu vaxta qədər aparılan müayinələr zamanı dəniz suyundan götürülən nümunələrdə insan orqanizminə mənfi təsir edəcək səviyyədə bağırsaq çöplərinə rast gəlinməyib.